Şeyr əziz dostlar. Bura ara gedir, bacım, Nizami rayonu. Nizami rayonu, Babək prospekti 111-ə Azərsu tikinti xəstəxanasının mansardı. Mansard, yəni üst hissəsi, və qırca. Bunun altında da insanlar yaşayır, çardaq. Şöbə, uşaq şöbəsidir, bağlanıbdır. Bağlanıbdır. Hə, neçə ildir burada yaşayırsınız? Mən özüm 10 ildir bura gəlin gəlmişəm, amma bir dənə evini görsət mənə. Yoldaşım 2000. Hansı rayonlansın məcbur görsən? Mən Cəbrayıl rayonu. Deməli, bir də təkrar elə. Buranın ünvanı nədir? Babək prospekti 111-ə. Havalandırma. Havanı burdan alırsınız, hə? Bura Səhiyyə Nazirinin balansında olan binadır, də bura? Nizami rayonu. Babək prospekti 111-ə. Azərsu tikinti. Bunların hava... Mansarı. Buradan qoruşa, pletkala işləyəcəsən. Nə qədər çörək bulalırsan? 22 man. 22 man. Neçə nəfər sizdə evdə? 5 nəfər. Bir dənə evə baxım. Ay ana, qablı mən heç kimin evinə girmirəm. Yadında saxla. Onu bir dəfəlikdə bilin. Bütün anlar. İnşallah təzə bizə. Bura inşallah. Allahın köməyinə öz doğma. Hansı tərəfdən mən Cəbrayılda? Cəbrayıl. İnşallah doğma torpağına Cəbrayılda. Ora nədir? Burada hava pəncərə yoxdur. Pəncərə baxın. Nə gözəl balalardır. Allah sizləri saxlasın. Nətəsən? Oxuyurlar uşaqlar. Oğlum 2-ci sinifə gedir. Buradan gedir məktəbə. Neçə nömrəli məktəbdə oxuyur? 229 sayılır. Nizami rayonu 200. Neçə? 229. 229. Qızınla bahçəyə gedir. Adı nədir? Bahçəyə gedir. Nurlan, Nurlanə biri də doğulur. Bu şeydə bu burada pəncərə yoxdur. Nətən nəfəs alırsınız? Pəncərə baxın. Hə. Baxın. Baxın. Kifinə baxın onun da. Bu nədir qab? Buradakı bizim yataq otağımızdır. Haradır? Baxın. O nədir elə? Evi belə qızdırırsınız. Evi belə qızdırırsınız. Aha. Aha. Bir dənə açıb, keçir, bir dənə keçir. Pletkanı götürüb də yuxarıdan qoy. Təsəvvür eləyin. Bura nə gedir? Bir də deyim mənim. Mansar, Nizami rayon, Babək prospekti 111-ə. Azərsu tikinti xəstəxanasının kirişəsi. Biz kirişə deyirik. Hə, də kirişədə biz kət dilinə deyirik də sözümüzü inşallah. Gör bura Cəbrayıl xalçasıdır, hə? Qarabağ xalçası. Bax, gör nə gözəldir evi. Qobu parkda yaşayan məcburi köçkünlər görürsən, insanlar orada yaşayır. Bizim analarımız, bacılarımız. Dövlət sizə bu boyda şərait yaradırdı. Qoruyun, saxlayın. Liftlər dağıdılıbdı. Nə bilim, bloklar dağıdılıbdı. Yazı, pozu. Xahiş edirəm orada Ağdam məktəbinin rəhbərliyinə. Uşaqları maarifləndirin ki, həqiqətən də uşaqlar yazırlar divarlara. Qoruya saxlayın. Görənə gündə qalan insanlarımız var. Deyə, maşallah olsun. İnşallah yeni evinə. Qarabağımız inşallah. Aha, nədir o? Aha, aydındır bacım, aydındır. Deməli, o nədir? Bunu, onu bir dən qaldır yuxarı. Hə, bu, yavaş-yavaş, ayağından ehtiyatlı. Deməli, bu nədir? Bunu açırsınız. Bunu açır, onu aç, bir dən görsə, zəhmət olmasa, bacım. Bir dən görsə. Aha, açırsınız. Hə, bunu eləyirsiniz, kravat, belə. Bunun üstündə aydındır. Mən sizə nini onu, mini altını göstərim. Tez tut. Bura bir də gedir. Azərsu tikintinin Səhiyyə Nazirinin balansında olan. Bəli, bəli. Yəni, Səhiyyə Nazirliyinin də rəhbərliyindən xahiş edirəm. Hamımızın borcudur ki, biləsiniz, məcburi köçkünlərə dəstək durmaq. Bunları bu vəziyyətdə... Aha, aydındır, aç. Aydındır, anam, aydındır. Yəni ki, məcburi köçkünlər hər bir qurum dəstək durmalıdır. Yenə də sizə xatırladırım. Qasqın və məcburi köçkünlərin problemi bizim üçün, şəxsən mənim üçün bir nömrəli problemdir. Ulu öndər Heydər Əliyev deyib bunu. Heç vaxtı unutmayın ulu öndərimizin tövsiyələri. Cənab prezidentin bizə göstərdiyi yolu heç vaxtı unutmayın. Prezidentin dünyalar qədər razıyıq ki, bizim üçün şərait yaradır. Allah kömək olsun. Amma ki, məmurlar o şəraiti bizə əl çatmaz bir şeydir. İnşallah yaxşı olacaq. Bir də buranı təkrar elə, zəhmət olmaz. Nizami rayon, Babək prospekti 111-ə. Aydın oldu. Oldu bacım. Deməli, bax, gördüyünüz kimi, bax, Azərsu tikintinin xəstəxanasının mansarı deyək də belə. Bax, burada bax, belə işləyirlər bunlar. Bax, yemək qızdırsa, maşallah. Siz haradansınız, məcbur köçkün? Cəbrayıl rayonu. Cəbrayıl rayonu. Bax, şimdə Cəbrayıl icra hakimiyyətindən nümayəndələr ya... Nümayəndələr gəlib, baxın. Hə. Hələndə də səsimizi bir açıqardanda deyir özünüzü mədənə bana, Cəbrayıllar mədənidir. Yuxarıdan gələnlər vallı heç qoymur ağzımıza. Yaxşı olacaq. Bu nədir bəs belə? Burada 2 dənə ürək qüsurlu uşaq var. 2 dənə uşaq var ürək qüsurlu. Bu evinə qoyduğu havalandırma. Bu evdən belə keçirir. Evdə hə, havalandırma. Havalandırma. Bir havalandırma da o tərəfdə deyib. Buradan açıb ki, bu varanı kəsib hamamın tualetini isə uşağa ziyan verməsin. Bir dənə zəhmət olmasa keçirsə. Bax, gördüyünüz kimi, bax, görürsünüz bu koridoru, bax.
Ha, belə bir koridordur, düz gedir, 26 ailə buradadır. Burada cəm nə qədər ailə var? Obşi xəstəxanada, 80-ə yaxın ailə. 80-ə yaxın burada ailə yaşayır. Yəni ki, bura korpuslardan ibarətdir. Bax, burada zirzəmidir. Bax, görsən yemək bişirirlər. Bax, zirzəmi yox. Zirzəmi deyil, zirzəmi köçürülüb. Burada gedir mansar, yəni ki, krişa, ya belə də dam. Bax, bu damda yaşayan mənim analarım, bacılarım da. Amısından da əlindən öpürəm. Ne bax buranı, bax görsən. Bax, görsən nə gözəl, bax bir şey. Yəni demək istəyirəm ki, bu durumda yaşayan məcburi köçkünlərimiz, bax bunlardır, ağır durum bax budur. Bunların haqqına heç kim girməməlidir. Heç kimin ixtiyarı, o məcburi köçkünləri, o 5 dənə ev olan, 4 dənə ev olan Allah sağlıqlarını qismət eləsin. Hələ bir dövlət də verəcək, narahat olmayın. Ancaq bunların haqqına girməyin. De görün də, bax, burada yaşamaq olar. Burada bir dənə pəncərə altında bir şey yoxdur. Baxın. Bax, yığıl falanlar bacılar imdad istəyirlər, kömək istəyirlər. Hayır, bax, bax, burada. Biz yayda burada yaşaya bilmirik. Bilirəm, bacım, görürəm, görürəm. Buradan qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin rəhbərliyinə və komissiya xahiş edirəm. Bura bir komissiya yolluyor. Səhiyyə Nazirliyindən buradan xahiş edirəm. Hörmətli Oxtay müəllim, sizdən xahiş edirəm. İnsanlar bayaqlar mənə elə bir sözlər dedilər ki, mən utandım, xəcalət çəkdim. Vallahi Oxtay müəllim, mən sözünüzü kəsirəm. Oxtay müəllim bura gəldi. Hamımız yığılmışdıq kollektiv şəkildə. Bizə dedi, mən sizə şort çörək verirəm. Siz bozbaş istəyirsiniz. Mən sizi məcbur bura yığmamışam. Bozbaş istəyirsiniz, oturun bozbaşınızı gözləyin. Hörmətli Oxtay müəllim, bildirmək istəyirəm ki, mən Hacıyə bayram. Sizə gözəl tanıyıram və əminəm ki, həqiqətən də dövlətçilik olan bir məmursuyuz, şəxsiyyətsiz. Biz məcburi köçkünlər şəxsən, bax, burada olan analar bacıların əllərinə mən öpürəm. Çünki bax, bu zülmü həyatı yaşayıblar. Bura gəlib bizim düşməyimizin də səbəbi indiki HÇP-si, onlar nə bilim müxalifət yönlü partiyaları, keçmiş rəhbərləri, ya iqtidarda olan məmurları, o vaxtki məmurların Qarabağımızı satıblar, anarxiya yaradıblar, bizə gəlib düşmüşüb bura. Bir daha da bildirmək istəyirəm ki, biz nə qədər bu ağır durumda da qalsaq da, biz həmişə əminik ki, dövlətimizin yanındayıq. Cənab prezidentin bizə göstərdiyi yolla gedir. Bax, burdakıların hamısı elə qəşə xətrini çox istəyirlər. Elə qəşə xətrini çox istəyirlər burdakılar. Bizi heç kimin mövqeyimizdən, yolumuzdan döndərə bilməz. O öndər yoluna. Gəlin, bax, bu məcburi köçkünlərə dəstək verək. De, bax, burada terasda yaşayan, Səhiyyə Nazirliyinin balansında olan Azərsu tikinti, hə? Azərsu krişasında və burada korpusda yaşayanlar. Bunları köçürtdürəyin, keçinə bir gün ağlasınlar, inşallah Qarabağa doğru da hazırlıqların görsünlər. Buralarda böyük bir dənə yerdir, burada özləriniz nə tər layihələr istəyirsə tikin, qurun, sağlıqlarına qismət olsun, yəni ki, çünki dövlətimizin balansında olan bir yerdir. Əminəm ki, bura bir komissiya gələcək, qaçqın və məcburi köçkünlər işləri Dövlət Komitəsinin rəhbərliyindən də xahiş edirəm. Bura çox ağır vəziyyətlərdir, bura xəstəlik mənbəyidir. Bizim uşaqlarımız, bax görsə, balacalarımız yetişir, deyə bax, belə gözəl balalarımız yetişir. Bura xəstəlik mənbəyidir və bura da bir Səhiyyə Nazirliyi də bir yoxlasın görə bunların nə problemi var. Ağciyərdə problem ola bilər, ağır revmatizmalar var burada. Vəziyyət çox ağırdır burada. Körpə uşaq sıçan tutub sıçanla. Deməli, bax burada qulaq asın. Eşidirsiniz məni? Hər bir şəraiti dövlətimiz və hakimiyyətimiz yaradacaq sizə. Bax, mənim bir çox maraqlıdır. Bax, siz də mənə deyirsiniz bəyəklar. Səhiyyə Nazirliyindən bura dəstək gəlib sizə. Yəni, gəlib burada görüblər sizi bu durumu. Dəstəkləyəndə ki, nazirin özü gəldi bura. Dedi ki, mən sizə şor çörək vermişəm. Gedin bozbaşınızı. Hamınıza dedilər. Bəli, və halada hamı bu gələnlər hamısı orada idi. Qayıtdı, dedi ki, gedin siz bozbaş istəyirsiniz. Gedin oturun bozbaşınızı gözləyin. Sən də bozbaşını bişir, otur gözlə. Yaxşı bacım, qaçqın və məcburi köçkünlərin Dövlət Komitəsi bizim evimizdir. Bəli. Sənin evindir, o birisinin evdir, bizim evimiz oradır. Qaçqın və məcburi köçkünlər Dövlət Komitəsi də dövlətimizdir. Cənab prezidentin təyin elədiyi orada bu dəqiqə Rövşən Şirovlu Zayev oturubdur. Bəli. Allah kömək olsun, inşallah dəstək verəcək. Dövlətimiz var olsun, hakimiyyət var olsun, yadında da bir şey saxla. Kim məcburi köçkünün haqqına giribsə, kim onlara bax, belə bu durumda saxlayıbsa, bax, bu durumda onu bilə-bilə, ya səhiyyə orqanı, ya kimlərsə bilə-bilə gizlədibsə, bura xəstəlik mənbəyidir. Səhiyyə Nazirliyi bura gəlməlidir. Həqiqətən, prezidentimiz bizə şərait yaradırdı. Allah köməklər olsun. Sadəcə olsa, aşağıda oturan məğdurlar. Bura nə gedir? Bura nə gedir? Azərsu tikinti xəstəxanasının mansar hissəsi. Şeydə, Nizami rayonu. Bəli, Nizami rayonu. O nədir əlindəki? Bu biz elə bir tez bazarı oldu deyənə də elə. Bu nədir belə? Ərzənizdir bu. Ərzənin suda var elə. Bu cəmaət qolçuqdur də bura. Sən şey deyirsən götürüb mən çatdırıram qaçqınları və məcburi köçkünləri işlərcə Dövlət Komitəsinə çatdırıram. Narahat ol. Bakın ora müraciət eləmisiniz var. Bəli, dəfələrlə. Heç bir cavab da yoxdur. Cavab gəlib ki, yəni ki işə baxılacaq. İşə baxılacaq. Yəni cavablar belə. Kim gətirdi? Sizə kim deyibdi o cavabı kim veribdi? Elə qaçıb
2000 funda 20 yandı. Biz kaç bin koma yazdım fövqəladiyyə. Yazmışıq. Səhiyyə. Hamısı cavabı yazıb ki, lazım olan yerlərə göndərmişik. Siz deyəni təsdiqləyirlər. Yaxın vaxtda sizin işinizə baxacaqlar. İnşallah baxacaqlar. Buranın vəziyyəti çox ağırdır. Bu uşaqları da sən Allah qoruyun. Sən Allah qoru. Biraz uşaqları maarifləndirin doğma torpaqlarımıza. Həqiqətən də Cənab Prezidentin siyasəti günü-gündən artır. Qarabağla bağlı. Burada yaşayan uşaqların heç birisi pis oxumur. Hamısının gündəliyi. Bilirəm. Çünki sizin kimi bacılarımız onlara tərbiyə verir də. Sizin kimi bacılarımız tərbiyə verir. Sizin kimi bacılarının da qarşısına gələn hansısa bir məmur sizə deməməlidir ki, bozbaş pişirin yeyin. Ver mənə, ərzəni ver mənə, mən şey deyərim. Yaxşı? İndi xahiş edirəm. Mənə köməklik eləsinlər. Mənim o böyrəyimin daşını götürdüm. Səhiyyə Nazirimizdən xahiş edirik. Səhiyyə Nazirliyinin əməkdaşlarından. Xahiş edirəm ki, bu məcburi köçkün anamıza, Arbisəy anamıza, onun saçlarına baxın, bir dənə ağ apaq saçları. Yeni Azərbaycan Partiyasının üzvüdür, Ulan Dərimizin qurduğu partiyanın, siz də oranın üzvüsünüz. Hamı Səhiyyə Nazirliyinin balansında olan bağ, Azər Su tikintinin damında yaşayan, krişasında yaşayan məcburi köçkün anamız, adın familiyanın... Əliyev babalı deməz qızı. Malicənlə bağlı dəstək istəyirsən. Ərzəni yazırsan Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə. Ərzəni yazırsan, hazırlayırsan, tam hazır olandan sonra mənə zəng elə, gəl səni götürüb aparacağam xəstəxanaya. Verəcəklər sənə. Oldu? Narahat olma. Bəs eşitdim, siz yaxşı oxuyursunuz. Bəs ağıllı olun da. Bəsəsən. Amor nə o?